Qarabağda döyüşən Livanlı muzlu terrorçu L. Jackson Vikin Abrahamın cinayəti üzrə məhkəmə iclası davam etdirilib. Yasama rayon məhkəməsinin inzibati binasında hakim Elbey Allahverdiyevin sədri ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili müdafiə çıxış edib. O, müvəkkilinə bəraət verilməsini xahiş edib. Daha sonra Vikin L. Jackson son söz deyib. O da barəsində bəraət hökmünün çıxarılmasını xahiş edib. Hakimlər kollegiyası hökmü elan etmək üçün müşavirəyə gedib. Hökm iyunun 14-də elan ediləcək. Yelmar Məmmədli, Elçin İbadov, Baku TV.